Dövlət Qlobal Təhsil Nazirliyi və Elm və Təhsil Nazirliyinin birgə təşkilatçılığı ilə Mükün müdafiə üzrə əhalinin hazırlanmasında ali təhsil müəssisələrinin rolu, Mükün müdafiə fənninin tədrisinin təkmilləşdirilməsi, mövcud problemlərin müzakirəsi və bununla əlaqədar nazirliklər arasında qarşılıqlı fəaliyyət mövzusunda elmi-praktiki konfrans keçirildi. Konfransda Respublikanın ali təhsil müəssisələrinin mühüm müdafiə sahəsinə məhsul proyektorları, mühüm müdafiə fənnini tədris olunan kafedra müdirləri, həmin kafedraların professor, müəllim heyəti iştirak etdi. Tədbirin keçirilməsinin əsas məqsəd mühüm müdafiə üzrə əhalinin hazırlanmasında ali təhsil müəssisələrinin rolu, bu sahədə qarşıda duran vəzifələrin və onların həyata keçirilməsi yollarının müəyyən edilməsi eləcədir. Nazirliklər arasında qarşılıqlı fəaliyyətin gücləndirilməsi məqsədilə fikir mübadiləsinin aparılması oldu. Əvvəlcə konfrans iştirakçıları mühüm müdafiə sahəsində nazirliyin fəaliyyəti barədə video çarx izlədilər. Koordinasiyanı daha kəmi formalaşdırmaq məqsədi üçün çox ciddi addımlar atıldı. Təbii ki, bu tədbirin Əhəmiyyət olduqca böyüdü. Bu tədbir maraqlı müzakirələr əsasında keçirildi və düşünürük ki, burada həld etmişik nailiyyətlər, bizim həld etdiyimiz biliklər bizim gələcək fəaliyyətimizdə mühüm müdafiə sisteminin inkişafında öz bəhrəsini, öz törfəsini verəcəkdir. Tədbirdə mühüm müdafiə fənninin tədrisi ilə əlaqədar mütəmmədə olaraq elmi praktik konfransların, seminarların, mühüm müdafiə məsələlərinə həsr olunmuş digər kütləvi tədbirlərin keçirilməsinin əhəmiyyəti vurğulandı. Daha sonra mövzu ətrafında geniş müzakirələr aparıldı.